Dünən baş verən helikopter qəzası 2 gündəki ürəklərdə böyük kədər yaradıb. Həlak olan 14 hərbiçimizlə bugün dövlət rəsmiləri, mərhumların ailə üzvləri, yaxınları və ictimaiyyət nümayəndələrinin iştirakı ilə Sərhədçi İdman kompleksində vidalaşdıq, son mənzilə yola saldıq. Hər birinin özünə məxsus əziz xatirəsi yaddaşlardan silinməyəcək. İgidlikləri, peşəkarlıq, bilikli kadr olmaları ilə tanındılar. Elə belə də daim xatırlanacaqlar. Vətən sağ olsun. Xalq öz şəhidləri ilə vidalaşmağa toplaşmışdı. Mərasimdə çıxış edən Dövlət Sərhəd Xidmətinin rəsmiləri şəhidlərin vətən müharibəsində göstərdiyi şücaətdən danışdı. Onların vətənə xidmətə göstərdikləri qəhrəmanlıqları yaşadaraq gələcək nəsillərə ötürəcək. Bir daha başa salın. Hadisədə həlak olan kapitan Xəyyam Əliyevin atasının çıxışı isə hər kəsi kövrəltdi. Şəhid hərbçilərin nəşi dəfn olunmaq üçün 2-ci şəhidlər xiyabanına gətirildi. Çox böyük arzu suydu şəhid olmaq. Bugün qəbul oldu onlarısı. Biz ondan çox qürur duyuruq, çox fəxr edirik. Həmişə də qürur duyacaq. Yola saldım, həmişəki kimi səhər sübdən getdi, dedi uçuşum var. Gülə gülə, deyə deyə. Çıxdı evdən, gəlmədi. Mürcün yoldaşıyam, həm yarım, həm canım, həm yoldaşım, həm qardaşım. Çünki cavan qardaşım da şəhid olub. Hər şeyim idi o mənim, peç qoydu mənim. Atamla fəxr edirəm ki, atam nə yaxşı var, nə yaxşı olub, nə yaxşı dünyaya gəlib, nə yaxşı hərbçi ailəsindən biri olub, nə yaxşı olub. Atam mənim çinarımdır mənim. Şəhidlərdən 11 nəfəri 2-ci şəhidlər xiyabanında dəfn edildi. Ailələrinin istəyinə uyğun olaraq 3 hərbçi, polkovnik Füzuli Cavadov Zirədə, kapitan Xəyyam Əliyev Əmircanda, baş leytinant Fərid Ağayev isə Beyləqanda torpağa tapşırıldı. Turanə Tağızadə, Nurlan Şahbazov, Space Xəbər.